Azərbaycan xalqı sabitlik şəraitində bu 15 il ərzində yaşamışdır. Bu da inkişafımız üçün əsas şərtdir. Biz görürük ki, sabitlik pozulanda inkişafdan söhbət gedə bilməz. Sabitlik pozulanda xarici müdaxilə baş verir. Ölkələr idarə olunmaz vəziyyətə düşür. Qardaş qanı tökülür və ölkələrin gələcəyi böyük sual altına düşür. Azərbaycanda sabitliyin təminatçısı Azərbaycan xalqıdır və bizim siyasətimizdir. Ona görə xalq iqtidar birliyi bizim uğurlarımızın əsas səbəbidir, əsas şərtidir. Azərbaycan dünya miqyasında bugün sabitlik məkanı kimi, sabitlik adası kimi tanınır və bu bizim böyük nailiyyətimizdir. Azərbaycanda bu 15 il ərzində demokratik inkişaf çox sürətlə getmişdir. Azərbaycanda bütün azadlıqlar təmin edilmişdir və demokratik inkişaf baxımından hesab edirəm ki, bu 15 il çox uğurlu illər olmuşdur. Biz siyasi islahatları dərinləşdirərək bütün azadlıqları təmin etmişik. Söz azadlığı, mətbuat azadlığı, sərbəst toplaşma azadlığı, siyasi fəaliyyət azadlığı. Təkcə onu demək kifayətdir ki, bugün Azərbaycan vətəndaşlarının 80% internet istifadəçiləridir və internet Azərbaycanda azaddır. Yəni, demokratik inkişafla bağlı bizim siyasətimiz çox düzgün siyasətdir və bizim milli maraqlarımızı təmin edir. Biz bunu kiminsə xoşuna gəlmək üçün yox, ona görə edirik ki, Azərbaycanda siyasi islahatlar daha da dərinləşsin, Azərbaycan xalqı öz taleyinin sahibi olsun, həmişə, necə ki bugün Azərbaycan xalqı öz taleyinin sahibidir.